Son günlərin ən aktual mövzularından biri də kinoteatrlarda göstərilən filmlərlə bağlıdır. Əsas problem isə göstərilən əcnəbi filmlərin əksəriyyətinin Azərbaycan dilinə tərcümə olunmamasıdır. Bu məsələni araşdırmağa çalışdıq. Nizami Kino Mərkəzinin mətbuat xidmətinin rəhbəri Arzu Əhədova bildirdi ki, filmlərin doğma dilimizə tərcüməsiz verilməsi onların problemi deyil. Biz tərcümə ilə məşğul ola bilmirik. Filmlərin demək olar ki, 80%-ni Azərbaycan dilində alt yazı ilə nümayişə çıxardırıq. Arzu Əhədovanın dediyi alt yazı məsələsini Mədəniyyət və Turizm Nazirliyinin Kinematografiya Şöbəsinin sektor müdiri Yusif Şeyxov da təsdiq etdi. Bu proses artıq başlayıb və filmlərin əksəriyyəti Azərbaycan alt yazıları ilə nümayiş olunur. Amma filmlərin alt yazı ilə göstərilməsi tamaşaçıları tam qane etmir. Alt yazı da o qədər maraqlı deyil, yəni dublyaj olsa daha maraqlı olar. Amma Azərbaycan dilinə keyfiyyətli tərcümə olunsa, yəni ən yaxşısı bu olar. Bəziləri isə filmlərin öz dilimizə dublyaj olunacağı təqdirdə belə bunun keyfiyyətli alınacağına inanmır. Çünki dublyaj həqiqətən, yəni pis alınır, yəni açığı desək də. Ona görə heç izləməyə dəymir o filmi. Yəni insanın filmə olan həvəsi də ölür. Nizami Kino Mərkəzinin nümayəndəsi isə yaxın gələcəkdə məsələnin öz həllini tapacağına inanır. Lap qısa müddətdə filmlərin tam hamısı alt yazı tərcüməsi ilə olacaq. Mədəniyyət və Turizm Nazirliyinin rəsmisi dil məsələsi ilə bağlı nazirlik tərəfindən də xüsusi işlər görüldüyünü bildirdi. Xarici şirkətlərin filmlərini Azərbaycana gətirən distributorlar, onlar həmin filmləri dövlət reyestrində, filmlərin dövlət reyestrində qeydə alırlar və o təqdim elədikləri ərizələrdə onun hansı dildə nümayiş olunacağı da qeyd olunur və Azərbaycan dili sözü olmadan biz o filmi qeydə almırıq. Sektor müdiri dilimizin təbliğ olunmaması təqdirdə nazirlik tərəfindən kinoteatrlara qarşı qanunla tədbir görülə biləcəyini də istisna etmir. Bizim cəzalandırmaq demək imkanımız var. Qanunvericiliklə bu nəzərdə tutulur. Amma söhbət cəza verməkdən getmir axı. Söhbət ondan gedir ki, biz tələbimizin yerinə yetirilməsini təmin eləyək. Qeyd eləyək ki, kinoteatrlarda Azərbaycan dilinin nümayişi haqqında qanun yoxdur. Bu haqda Mədəniyyət və Turizm Nazirliyinin qərarı var ki, bu da özündə kinoteatrlarda Azərbaycan dilinin tətbiqini nəzərdə tutur. Son zamanlar kinoteatrların aktiv fəaliyyətdə olması kinoteatra getmək ənənəsini bərpa eləyib. Ümid eləyirik ki, bu süjetdən sonra qabardılan məsələ öz həllini tapacaq. We're gonna survive this one.